سلام آذربایجان. O dünyanın bir çox ölkələrini gəzib dolaşan, yeni-yeni mənzərələr, insanlar, maraqlı dünyalar axtarışında olan səyyahdır. Hongkonglu Tony dünyanın bir çox ölkələrində olmasına baxmayaraq, Azərbaycana gəlmək arzusu onda uşaqlıqdan yaranıb. Onun Azərbaycan sevgisi hələ məktəbdə oxuduğu zamandan başlayıb. Elə uşaq ikən oxuduğu kitablardan Azərbaycanın səfalı yuşələri, təmiz təbiəti onu cəlb edib, amma Hongkongda Azərbaycan haqqında daha geniş məlumat tapmaq mümkün olmadığı üçün bir gün yolunu bu gözəl təbiəti və qonaqpərvər insanları olan ölkəyə salmaq qərarına gəlir. Uzun illər keçməsinə baxmayaraq, Tony uşaqlıq arzusunu gerçəkləşdirir, elə ilk səyahətinə Bakıdan başlayıb. Bugün isə o Qubadadır. Mənim adım Tony-dir və mən Hong Kong-danam. Azərbaycan haqqında ilk duyduğumda sirli bir məkan tapmış kimi idim. Çünki Hong Kong-da Azərbaycan haqqında məlumatı olan adama rast gəlmək qeyri-mümkün görünürdü. Buna görə də mən özüm bura gəlmək və regionu kəşf etmək istədim. İlk dayanacağım Bakıdır, indi Qubadayam, daha sonra isə Şəkil, Gəncə və Azərbaycanın Gürcüstanla sərhəddinə doğru irəliləməyi planlayıram. Tony Azərbaycan haqqında ilk dəfə olaraq coğrafiya müəllimindən eşitdiyini söylədi. Azərbaycan haqqında təxminən ikinci sinifdə eşitmişdim. Coğrafiya dərsində müəlliməm bu yer haqqında məlumat vermişdi. O, Hong Kong və Azərbaycan arasındakı fərqli cəhətlərindən və Azərbaycanda yaşadığı ən böyük çətinliyindən danışdı. Əsasən qələbəlikdə fərq var. Hong Kongda boş və sakit küçələrə, məkanlara rast gəlmək mümkünsüz bir şeydir. Azərbaycanda isə tamamilə əksini görürük. Əsasən də gecələri burada yürüyərkən küçə ilə tamamən baş-başa qalırsan. Həmçinin Azərbaycanda yaşadığım ən böyük çətinlik dillə bağlıdır. İstər Bakıda, istərsə də Qubada ingiliscə danışa bilən çox az insana rast gəldim. Bizdə isə insanların böyük əksəriyyəti ingiliscə sərbəst danışır. Sonra Tony Azərbaycan və Quba haqqında təəssüratlarını bölüşdü. Qubada ən çox diqqətini çəkən isə küçələrin sakit və səssiz olmasıdır. Maraqlıdır, dünən Qubanın tarixi küçələrini gəzirdim. Hər yeri sakit, küçələr boş idi. Bir nəfərə belə rast gəlmədim. Amma mən belə atmosferi çox sevirəm. Axşam isə şəhər kənardan çıxdım və hər şey möhtəşəm idi. Avtobus və metronu çıxmaq şərti ilə demək olar ki, Bakı küçələrində də insanlar az gözə dəyir. Amma mən Bakının məşhur küçələrini gəzdim və buradakı tarixi binaları da çox bəyəndim. Tony-dən sonra hara səyahət edəcəyini soruşduqda isə Azərbaycanın ardından Gürcüstana, oradan isə Rusiyaya getməyi düşünürəm. Rusiyadan qatarla Asiyaya qayıdacağım. Biz də bu səyahətdə Tony-yə uğurlar arzulayırıq.